Güllü xanımı bu arada biz model kimi bugün də istifadə edə bilərik. Wow. Ne gözəl üzü var, üz cizgiləri var. Düşünürəm ki, bütün rənglər ona da yaraşar. Wow. Və Güllü xanım, əlbəttə ki, kəlağaylara toxunanda bu bizim həssas məsələmizdir. Çünki hər bir xanımın ən vacib aksesuarlarından birincidir kəlağayımız. Hər bir xanımın mütləq, çox demirəm, heç olmasa bir kəlağayı olmağı vacibdir. Ona görə ki, ulu nənələrimizin ismət örpəyi, nişanlı qızların qismət örpəyi, qanqada yatıran qeyrət örpəyi olub kəlağayımız. Nənələrimiz istifadə edibsə, onlar bilirlər ki, kəlağayı nə deməkdir. Biz kəlağayımızın əzəlki şan şöhrətini özünə qaytarmaq istəyirik. İstəyirik ki, hər kəs sevərək kəlağayını özünə yaraşdırsın. Və əslində 2014-cü ildə kəlağayı sənəti UNESCO-nun qeyri-maddi irsi siyahısına daxil olunub. Bunu unutmayaq. Və yeri gəlmişkən, ən məşhur kəlağaylarda məhz Şəkidə bir də Baskalda hazırlanılmış. Düzdürmü? Deməli, Xədicə xanım necədir? Kəlağayının istehsalı İsmailin Baskal qəsəbəsində və Şəkidə olmaqla istifadəsi bütün Azərbaycan xanımlarına aiddir. Ancaq istehsal məkanı dünyanın hər yerinə yayılıb ki, elə məkanı oradır. Ona görə də orada elə bil biz Azərbaycan kəlağayısı minilərin yadigarı kitabını araya ərsəyə gətirdik. Güllü xanım özü ilə bərabər gətirib kitabları. Orada biz bu kitabın təqdimatını keçirdik. Həm də Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyi tərəfindən biz kəlağayı barədə 4 dəfə qrant müsabiqəsinin qalibi olmuşuq və Respublikamızın bütün bölgələrində demək olar ki, kəlağayımızı təbliğ etmişik və necə sevgilərlə qarşılandığını şahid olmuşuq. Əlbəttə, o necə başqa cür ola bilər ki? Bir var müasir kəlağayı. O müasir gənclərin, qızların tələbinə uyğun çox gözəldir. Onlar çox sevirlər. Onları da bugün yeri gəlmişkən göstərəcəyik, danışacağıq, amma əsas bir kökümüzə qayıdırıq. İlk o vaxtdan ta bugünkü müasir zamanımıza qədər o tarixi gözdən keçirdəcəyik. Qədimi kəlağayları biz sandıqdan çıxarmağı bacardıq. Hansıdır bax, indi burada ən qədimi gətirdiyiniz kəlağayı? Ən qədimi kəlağayı bu mənim üstündədir. Deməli, Göyçə mahalından gələn bir kəlağayıdır. Qoruyub, saxlayıb bunu bir gözəl bir Azərbaycan xanımı və mənə verib. Və mən bugün də istifadə edirəm. Ona görə ki, deyir, əzizim Göyçə mənə, şeyh düşdü Göyçə mənə, Ələsgəri çağırdım, səs verdi Göyçə mənə. Və Dədə Ələsgər ruhu bugün sevinir ki, biz onu xatırlayırıq, yada salırıq. Deyir ki, ay qız sənin nəvədəndir, kəsilib qısa tellərin, kəlağayı əlvan qıyqacı üstündən basa tellərin. Bizim layihəmizin biri də kəlağayı əlvan qıyqacı olub və biz bu kitabı Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin maddi dəstəyi ilə araya ərsəyə gətirmişik və kəlağayı haqqında bizim şairlərimiz təbə gəlib çoxlu şeirlər yazıb. Deməli, bugün sizin də təbiniz gələcək. Bəli. Deməli, Xədicə xanım, biz araşdırma aparanda görürük ki, klasiklərimizin yaradıcılığında bənd, misralar rast gəlirik kəlağayı haqqında. Ancaq biz təbliğə başlayandan sonra 300-ə qədər şeirlər yarandı və onların hamısı bu kitabda cəm olubdur. Aferin sizə. Azərbaycanda siz ki, deyirsiniz ki, 2014-cü ildə UNESCO-nun qeyri-maddi mədəni irsə reprezentativ siyasına daxil olub, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım təşəbbüsündən və biz Mirvarid Dilbazi Poeziya Məclisi olaraq kəlağayı gününü 26 noyabr Azərbaycan kəlağayısı günüdür və o 26 noyabr Azərbaycan kəlağayısı günü kəlağayı bayramı səviyyəsinə gətirib çıxartmışıq. Hətta o festival şəklində də keçirmişik. İndi hazırlaşırıq. Xətai rayonunda keçirəcək amfiteatrda aprel ayının sonunda. 925 nəfərli amfiteatrda necə sevgilərlə qarşılanır. Ağstafada nəzərdə tutulubdur, Qaradağda nəzərdə tutulub, bir də Sumqayıt şəhərində. Yəni çox böyük zəhmət tələb edir və məqsədimiz nədir? Məqsədimiz nədir ki, biz könülla sevdirək, özlərinə yaraşdırsınlar, bəyənsinlər. İnanırsınız, bax bu qədər təbliğatdan bir də görürsən, deyirlər ki, o kəlağaydan mən istəyirəm, hardan ala bilərəm. Və mən bizim yaxşı kəlağayı ustalarımız var, yönləndirirəm, onlar belə əsr kəlağayı alırlar. İndi bir neçə dəqiqədən sonra bax, o peşəkar müasir kəlağayları bugün yenidən gündəmə gətirən, bu işlə məşğul olan dəyərli bir xanımı da dəvət edəcək. Göstərərik də, həm müqayisə edəcək. Bax, burada ən qədimi hansıdır? Mən narahatam ki, bütün kitabları biz sadalasaq, vaxtımız olmaz. Bax, bunu görürsünüz. Bax, bu cib dəsmalıdır. Keçmişdə zəngin insanlar, bax, mənim ipək yaylığım var. Həmin ipək yaylıq budur, cibdə gəzdirərmişlər. İndi bir gələn o bizim bəy nişan oğlanların toylarında gül... Əvvəllər ancaq bu dəsməllərdən
ipək yaylıq bəli ciblərinə yerləşdirilmişlər. Yəni bu Ən bəylərin- qədimi budur. Bu deməli bəylər yaylıq istifadə edirlər. bəylər istifadə edirdi, ciblərində gəzdirirdilər və bunların zənginliyi bundan sübut olunurdu ki, ipək yaylıq hər adamda olmazdı axı. Deməli ipək yaylıq cibindən çıxdısa, hətta onlar belə bəylər ağızlarını yağlı yemək yandan sonra sirirmişlər. Ona görə kəlağay heç bir ləkə götürmür. Yandan sonra rahat gedir. Bu da kəlağayının 4də 1 hissəsidir. Törəmə kəlağayı. Bu törəmə kəlağaylarına da nəmər kəlağayı deyirlər. O vaxtı toyçular, sazandılar, zurnaçılar dəstəsi, aşıqlar yaxşı ifa edəndə onların qoluna bağlayarmışlar. Toy nişan olanda qapıdan asarmışlar və çox gözəl bir hədiyyə olarmış. Bax bu qırmızı kəlağayı bizim o kəlağayların 4də 1 hissəsidir. Bu indi qədimi kəlağaylardır. Bəli, bunlar qədimi bax bizim kəlağaylarımızdır. Bu da kəlağaydan hazırlanan bax bu ipəkdir. Barama qurdundan alınan. Bax görürsüz, bax bu bir telindən 10 dənə birləşir. O 10 dənə də o birisi tərəfdə birləşir və əri şarxac olur, bir ilmə alınır. Görün burada nə qədər bu çətinliklə əmələ gəlir və biz emalatxanada şahidi olduq. 46-cı prosesdə kəlağay artıq araya ərsəyə gəlir. 46-cı prosesdə. Bəli, və bunun istifadəsi Azərbaycan xanımlarıdırsa, istehsalı Azərbaycan kişilərinə aiddir. O qədər çətin orada qaynama prosesi, rəngləmə prosesi mənim üçün çox maraqlıdır. Mən bunu çox sizin üçün yox, hamımız üçün maraqlıdır. Burada masamızın üzərində qədimi möhürlər də var. Bəli. Ta qədimi zamandan bugünə qədər qorunub saxlanılıb və bu kəlağaylar hazırlanarkən bu möhürlərin üzərində müəyyən naxışlar var. Onların üzərində həkk olunur və artıq kəlağayı demək olar ki, son işləmlərdən keçir. Düzdürmü? Bəli. Kəlağayımızın beynəlxalq səviyyədə tanınması o qədər gözəldir ki, mənim əzizim, biz Sankt-Peterburqda, Moskvada kəlağayı bayramları keçirdik və rus-gürcü dillərində mənim şeirlərim kəlağayı haqqında yazdıqlarım tərcümə olunubdur. Nə gözəl. Və mən istərdim ki, bu gözəl Azərbaycan televiziyasından elə izləyənlər bizi şərait yaratsınlar. Xaricdə yaşayan Azərbaycanlıların da gözləri yoldadır. Siz inanırsınız Rusiya Milli Kitabxanasında bizdə orada Azərbaycanlılar sandıqdan kəlağaylarını vətənin qoxusu kimi gətirmişdilər, başlarını örtmüşdülər. Əlbəttə, o qədər qürur duydum ki, xarici gedəndə belə biz hədiyyə olaraq nə aparırıq? kəlağay. Xanımlar varsa orada biz mütləq kəlağay aparırıq da, düzdür? Və hər bir Azərbaycanlı xanımın o qürurla daşıyacağı örpək olan hansıdır? Əlbəttə ki, kəlağayıdır. Danışam, özüm də həyəcan hiss keçirirəm və indi burada sizlə ünsiyyətdə olarkən burada rəngarəng kəlağayları görürəm. İndi birazdan onları bir nərminə də taxacağım. Xədicə xanım, unutmayaq, onu demək yerinə düşərdi ki, bizim bu kəlağayların ki, naxışları var, xalları var, gülləri var, butaları var, min cür gözəllikləri var. Ancaq 2020-ci ildən sonra çox qürur vericidir. Şəhidlərimizin ruhu qarşısında tək mən yox, millət xalq baş əyir və xarı bülbüllər həkk olunub kəlağayımıza. Bu da çox qürur vericidir. Onu mən böyük bu da Baskaldan olan usta rəhmətli Rüşid Talıbovun hazırladığı kəlağayıdır. Hətta 44-ü də həkk edib. Bəli, indi onu göstərəcəm. Mən bu kəlağayını Moskvaya, Sankt-Peterburqa qədər apardım və baxan kimi kəlağayı danışır ki, Azərbaycandan gəlibdir, xarı bülbülü var, bu vətənin qeyrətli oğulları var. Ona görə də şəhidlərimizin ruhu qarşısında baş əyirəm, qazilərimizə də can sağlığı arzulayıram. Və əlbəttə ki, hər bir xanımın, biraz əvvəl Gülü xanım da söylədi ki, evində bir kəlağayısı olmalıdır. O da bizim qürurla taxdığımız baş örtüyüz. Mirvarid Dilbazi yazır ki, məclisə nur saçdı birdən bir günəş, üzü gül, boyu sərv, gözləri atəş. Bulutlar alan tək göyləri ayı, başına salmışdı bir kəlağayı. Məhsəti poeması. Ay, təşəkkür edirəm. Valla bugünkü verilişdən mən zövq alacağım hər dəfə olduğu kimi. Və bugün bol-bol həm şeirləri dinləyəcəyik, kəlağaylardan danışacağıq. Nərmin, ən çox sevdiyin rəng hansıdır? Hamısı gözəldir. Məndə bir hansı rəngi var. Adı nədir dəqiq deyə bilmərəm. O sona yaxın ən belə rənglisi var. Elektrik rəng. Bəli, məndə ondan var. O da nənəmdən gəlib. Ona keçmişdə xanım rəngi deyərdi. O nənəmdən gəlib. Bəli, xanım rəngi. Amma çox. Burada